1 noyabr tarixində Dövlət Təhlükəsizliyi Xidməti, İran Xüsusi Xidmət Orqanları tərəfindən Azərbaycan vətəndaşlarının gizli şəkildə ölkə hüdudlarından kənarda hərbi təlimlərə cəlb olunması və Azərbaycan Dövlət Təhlükəsizliyi maraqlarına zidd olaraq istifadə edilməsi məqsədi ilə şantaj və digər zorakı üsullarla təsir dairəsində saxlanılması halları ilə bağlı qurum tərəfindən kompleks araşdırma tədbirlərinin həyata keçirilməsi barədə məlumat yayıb. Bildirilib ki, qruplaşma üzvlərinin hərbi təlimlərə cəlb edənlərdən biri olan Əsədov Orxan Fərman oğlu 3-cü ölkə ərazisində terror aktına cəhd edərkən həbs olunub. Yenavaz.com xəbər verir ki, dünya mətbuatında Orxan Əsədovun sözü gedən 3-cü ölkə ərazisində törətdiyi cinayət əməli barədə daha əvvəl məlumat dərc olunub. Belə ki, 2021-ci ilin sentyabrında Kiprin kəşfiyyat orqanları milyarder Teqi Sagidə daxil olmaqla İsrailli iş adamlarına sui-qəsd etmək üçün bu ölkəyə göndərilmiş Orxan Əsədovu həbs edib. Sonradan onun bir neçə şəriki də saxlanılıb. Qeyd edək ki, Orxan Əsədov Rusiya pasportuna sahib 38 yaşlı azərbaycanlıdır. Daha sonra İsrail hökuməti, o cümlədən Müdafiə Naziri Benny Gantz bildirib ki, İran kəşfiyyat orqanlarının Kiprdə İsrailli iş adamlarına qarşı planlaşdırdığı terror aktının qarşısı İsrail kəşfiyyat orqanları tərəfindən alınıb. İsrail mediası Orxan Əsədovun Rusiyada İran xüsusi xidmət orqanları ilə əməkdaşlıq etdiyini və Mossadın bir müddət onu izlədiyini yazıb. Qeyd olunur ki, Əsədov xüsusi olaraq İsrail kəşfiyyatının verdiyi məlumatlar əsasında həbs edilib.